Dövlət lüsumlarında yenə artım qeyd olunur. Yəni Milli Məclis satqınları müzakirəyə çıxardıblar bu məsələni. Bu öz yerində. Bəs bu müxalifət hardadır? Bu müxalifət. Hə? Özünü Avropada müxalifət kimi tanıtmaqda məqsədiniz Avropadan qrant alıb yeməkdir, hə? Kimi ana müxalifət kimi Avropada Avropa Birliyi tanıtsa, o da qrantları basıb yiyəcək, hə? Təşkilatlar açacaq, nə bilim, televiziyalar, qəzetlər, proyektlər, oyunlar, moyunlar. Bir daha deyirəm, əsl müxalifət kimdirsə, o xalqı qiymət artımına qarşı mübarizəyə səsləməlidir, çağırışlar etməlidir, etirazları gücləndirməlidir və xalqı bu etirazlara çıxarmağı bacarmalıdır. Qalan hamısı oyuncaqdır.